Artıq bilirik ki Windows əməliyyat sistemidir. Bunu bildik. İndi gəlin Windows haqqında bir az danışaq. Windowsun müəyyən növləri vardır. Windows 7, Windows 8, Windows 10, Windows 11. Windows 11-i hələ tam da ə, videolar çəkilməyib YouTube-da. Ancaq var. Axtarsanız tapa bilərsiniz, amma mən Windows 10-a aid videolar çəkəcəm. Windows 10-a aid ə, birinci dərsimiz belə olacaq. 1-ci Windows 10-da Windows 7-dən fərqi nədir? Windows 10-un Windows 7-dən fərqi odur ki, Windows 7 bir az qarışıq idi, əmrlər içsə yığılmışdı, qarışıq olduğuna görə çox şagird onu edə bilmirdi. Ancaq deyə bilərsiniz ki, Windows 7 çox asantdı, Windows 10 çox çətindi. Xeyr, əslində elə də deyil. Çünki Windows 10 indi daha da asantdır, mənə görə daha asantdır. Çox insan da Windows 10-da istifadə etməyə çox xoşlayır və çox asantdır. Çünki əmrlər Windows 7-də içə verilirdi, ancaq Windows 10-da ayrı-ayrı əmrlər verilir ki, rahat bir şəkildə artıq tapa bilərik və istəyirik. Ancaq qəbulada düşən suallar da ola bilər ki, Windows 7-də olmayıb, Windows 10-da olan əmrlər hansılardır və ya Windows 10-da olub, məsəl üçün də, yəni düşə bilər ki, Windows 7-də və Windows-a aid suallar düşə bilər qəbulə. Bunun üçün biz həmişə əgər Windows 10-a öyrənməyə başlayırıqsa Windows 10-u yaxşı öyrənməliyik. 1-ci dərsimiz olacaq. 1-ci qov səhifələr bunu ə, save eləyim. Desktop-da bunun adını yazın. Kompüter nədir? Save deyin, aha, save. İbi e, bunu adını qoyaq. Kompüter tam tə. Aid. Xəscə gözüm, çünki. Nəticə yerləşdirmədir. Dom oldu da. Onda qoy Task Manager açım. Bunun haqqında da danışacağam sizə. Aha. Close istədim bağlayım. Sadəcə olaraq kökdən bağlayan Task Manager-də. İndi hamısını sizə çox yaxşı danışacağam. Deməli, baxın, bu ekranda gördüyünüz, baxın. Bir dəqiqə səna kursu xan. Hə. Bu ekranda gördüyünüz, baxın, sizə açılan ekran nədir? Baxın, bu sizə açılan ekran desktop adlanır. Nə oldu? Desktop. Bir də deyirəm. Baxın, sizin indi gördüyünüz ekran desktop adlandı. Desktop. Ona ait Word-də sənəd də hazırlamışam. İndi bunları deyim, sizə o sənədi göstərəcəm. Baxın, bizə açılan ekran indi oldu desktop. Aşağıda gördüyünüz, baxın, bu qara hissə isə task bar adlanır. Task bar tapşırıqlar paneli deməkdir. Tapşırıqlar paneli və tapşırıqlar panelinin üzərində müəyyən əmrlili ikonlar yerləşdirilmişdir. Yəni ikonlarda görürsüz. Yəni baxın, məsələn mənim ekran kaidə ilə digim ikon, Microsoft Edge, yəni ikonlar yerləşdirilmişdir. Baxın, bu görsə bir də deyirəm, tapşırıqlar paneli adlanır. Nə oldu? Task bar. Task bar müstədilər, amma task bar Əsasən taskbarın öz kontekst menyusu da var. Scanın sol düyməsilə vurduqda da açılır. Taskbarın kontekst kontekst menyusu. İndi gəlin e, taskbarın kontekst kontekst menyusuna keçməzdən öncə sizlərə bir şey demək istəyirəm. Mən indi bunlardan danışmaq istəyirəm, bu ikonlardan, bu əmrlərdən danışmaq istəyirəm. İlk öncə gəlin danışaq Start. Start nədir? Starta Scanın sağ düyməsi ilə bir dəfə çıqıldatdıqda açılır açılır. Baxın, sanın sağ düyməsini bir dəfə vururam, açılır. Hətta bizim klavyatamızın üzərində də Windows işarəsi var. İndi mən bir dəqiqə keyboard eləyim. Ekrandakı baxın, bu Windows ikonasını basıram. Görürsüz? Açıldı. Bizim start, yəni deyirəm ki, ekrana keyboard yəni əm, gətirdim klavyatranı. Bizim klavyatorumuzda da mövcuddur. Biz bunu basan zaman startımız açılır. Bir də basıram. Həmçinin bir də deyirəm, bir də vurğulayıram. Cana sağ düyməsi ilə startın üzərinə bir dəfə vurduqda açılır və ya hut əgər biz burdan açsa bilmiriksə öz klavyatoramızda bu Windows ifadəsinə vurub start aça bilərik. Bu qədər. İndi Startı öyrəndik. Startın içərisini hələ təkmiləmirəm, çünki Startın Startın içərisi çox böyükdür və ə, onu ayrı bir videoda izah edərəm. İndi bu gördüyünüz axtarış panelidir. Axtarış panelində istədiyimiz hansısa bir proqramı